Salam dəyərli izləyicilər, sentyabr ayının 20-si 2024-cü il. Bir vacib xəbər diqqətinizə çatdırıram. Maaş, pensiya, müavinət və təqaüdlərlə bağlı təxminən neçə faiz artım olacağı ilə bağlı bu açıqlama ilk dəfədir verilir. Amma dəyərli izləyicilər, səhifəmiz çox təəssüf şikayət olunduğuna görə, belə deyək, videomuz çox adama çatmır. Bax, buradakı plus işarəsini görürsünüzsə, fotonun altında görünürsə, bir dəfə üzərinə vurun və bu videonu paylaşın ki, hər kəs məlumatlı olsun. Deputat Vüqar Bayramov bildirib ki, növbəti ildə sosial istiqamətə ayrılan vəsaitlərin həcmində 14% artım olacağı proqnozlaşdırılır. Belə ki, cari il bu istiqamətdə 4 milyard 391 milyon manat vəsaitin ayrılması nəzərdə tutulmuşdursa, yəni 2024-cü ildə, 2025-ci ildə bu rəqəm 4 milyard 998 milyon manata qədər artırılacaq və eyni zamanda dövlət büdcəsinin bu istiqaməti ilə yanaşı həm də DSMF tərəfindən də sosial istiqamətlərdə vəsaitlərin ayrılması həyata keçirilib. DSMF-nin bu istiqamətdə xərcləri çox önəmlidir. Çünki vəsaitlərin əhəmiyyətli hissəsi DSMF tərəfindən paylaşdırılıb. Ona görə də büdcədən ayrılmalarla yanaşı Dövlət Sosial Müdafiə Fondunun büdcəsində nəzərdə tutulan vəsaitlər, o cümlədən əmək haqqı, pensiya, müavinətlərlə bağlı ayrılacaq vəsaitlərin məbləği çox önəmlidir. Bu istiqamətdə də göstəricilər elan olunduqdan sonra konkret olaraq maaş, əmək haqqı və pensiyalarda nə qədər artım olacağını proqnozlaşdırmaq olacaq, amma ilkin rəqəm təxminən 14%-dir və iqtisadçı alim əlavə edib ki, 2025-ci il üçün sosial təminat və sosial müdafiə xərclərində artımların olacağı da proqnozlaşdırılır. Dəyərli izləyicilər, bu videonu maksimum paylaşaq ki, hər bir vətəndaşımız məlumatlı olsun. Təşəkkür edirəm.